ATV'nin keçmiş prezidenti, əməkdar jurnalist Vüqar Qaradağlı oğlu Aydın Qaradağlıya toy edib. Aydın Qaradağlı Lalə Bağırova adlı xanımla nikah masasına oturub. Məclis ötən gün şəhər restoranlarından birində baş tutub. Toyda sənət adamları, televiziya əməkdaşları iştirak ediblər. Qeyd edək ki, Aydın və Lalənin nişanı bu ilin yanvarında olub. Bir müddət əvvəl Qaradağlının qızı Gültəkinin də nişanı olmuşdu. O, tanınmış proqramist Tural Bədirxanlı ilə nişanlanıb. ABŞ-da Massachusetts Texnologiya İnstitutunun məzunu olan Tural digər iki həmkarı ilə birlikdə Namo Media interaktiv reklam proqramını yaradıb və Twitter-ə satıb. O, bunun qarşılığında 50 milyon dollar alıb və eyni zamanda Twitter-də pay sahibi olub. Gültəkin və Aydın Amerikada yaşayır.